sözün əsl mənasında ulduz keçidi oldu. Edizlə başlayan həftə hadisə Sefo və Mustafa Sandalla bitdi. Başlayaq Edis'dən. Artıq ikinci dəfədir ki, paytaxtımızın qonağı olan Ulduz bir-bir mətbuat nümayəndələrinin suallarını cavablandırdı. Özü də ürəklə, tam səmimi və açıq şəkildə. Sizlər hoş gəldiniz. Nasılsınız? İyiyim. Sizləri sormalı. Siz nasılsınız? Güzel geçti. Gayet iyi geçti. Uyudum biraz. Sonra da kalktık. Bu benim ikinci gelişim. Sabah ilk defa geliyorum şimdi. 6 aylık fasileden sonra sahneye çıkan Ediz, Bakı tamaşaçılarının sözün əsl mənasında coşdurmağı bacardı. Növbəti ulduz qonağımız hadisə barəsində isə çox təəssüf ki, Ediz qədər ürək açıqlığı ilə danışa bilmirik. Hadisə bu dəfə də yerli media qarşı hörmətsizlik eləyərək ona ünvanlanan sualları yenə cavabsız qoydu. Amma biz onu sevib konsertinə gedə bilməyənlər üçün ən özəl görüntüləri təqdim eləyirik. Hə, keçək Sefoya. İlk dəfədir Bakıya gələn müğənni tamaşaçılara unudulmaz anlar yaşatmağı bacardı. Və uşaqlığımızın, gəncliyimizin ən sevimli müğənnisi Mustafa Sandal paytaxtımızın qonağı oldu.